Salam əziz kanal izləyiciləri. Bugün sizə Qəbələdə Polad Həşimov küçəsində satışa çıxan 2 mərtəbəli həyət evini təqdim etmək istəyirəm. Dörd bir yanı hasarlıdır. Girişdə sağda besedkası var. Torpaq sahəsi 3 sotdur. 2 mərtəbəlidir. Ara monolitdir. Ön fasad hissəsi ağla ilə işlənib. Təmirində kifayət qədər bahalı materiallardan istifadə olunub. Girişdə böyük bir zal. Gördüyünüz bütün əşyalar qalacaq. Solda mətbəx. Sağda sanitar qovşağı. Və ikinci mərtəbəyə baxaq. İkinci mərtəbədə 3 yataq otağı və bir sanuzel var. Və üçüncü yataq otağımız. Və ikinci mərtəbənin sanitar qovşağı. Əziz izləyicilər, gördüyünüz bu həyət evi 145 min manata təklif olunur.